Bəzən piknik üçün nəzərdə tutulan yerlərdə çox sıxlıq yaranır. Bəzi yerlərdə isə münasib minimal infrastruktur, minimal, məsələn, su, komfort üçün tələb olunan oturacaqlar, günəşdən, yağışdan qorunmaq imkanı verən talvarlar belə olmur. Ancaq çox kiçik xərclə, bağ ərazilərində, geniş həyət yanı sahələrdə və elə yerli məhsullardan, aşan ağacların gövdələrindən, kötüklərindən, qaya parçalarından, çay daşlarından istifadə edib, maraqlı, orijinal relyef və arxitektura dizaynına malik piknik əraziləri hazırlamaq olar və bu xidməti elə bu yay turistlərə təklif etmək mümkündür. Əgər bu piknik ərazisində göstərilən xidmət turistləri razı sala bilsə, qısa müddətdə bu barədə məlumat yayılaraq müştərilərinizin sayını xeyli artıra bilər. Yeni biznes ideyanız uğurlu olsun!